ilk turda birinci yerə layiq görülmüşəm 37 şagird arasında. Və bu turda da regionlar arasında birinci yer tutmaqdır məqsədim. Mən Nəsiminin Ayrılır qəzəlini səsləndirməyə gəlmişəm. İlk turu Qusarayında keçirildi və mən burada birinci yerə çıxdım. İndi isə biz Xaçmaz rayonunda toplaşmışıq və mən burada Nəsiminin Etməgil şeirini ifa edəcəm. Xaçmazda Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə Böyük Azərbaycan şairi, ana dilində yaranan fəlsəfi qəzəlin qurucusu İmadəddin Nəsiminin vəfatının 600-cü il dönümünə həsr olunan şeir müsabiqəsinin regional mərhələsi baş tutub. Əqlim şeydə qılan, oğlu çeşmi fəttan ayrılır. Heydər Əliyev adına Mədəniyyət Mərkəzində baş tutan müsabiqədə Xaçmaz, Quba, Qusar, Şabran və Siyəzən rayonlarının məktəbləri iştirak edib. Onlar dahi şairin müəllifi olduğu şeir və qəzəlləri səsləndirib. Münsiflər heyətinin qərarına əsasən təqdimatda seçilən iki şagird paytaxta keçiriləcək final mərhələsində Şimal regionunu təmsil edəcək. Ədəbi dilimizin inkişafı məqsədi ilə keçirilən müsabiqənin ikinci turu isə Bakı şəhərində keçiriləcək 15 regional bölgə arasında və Bakı şəhərinin özündə. Müsabiqəyə mayda yekun vurulacaq. İlahə Məmmədova, Ceyhun Cəfərov, Xaçmaz. Məlul oldu ki, manı rüsvayı cahal etmək dilərsən.